Fuad İbadoğlu kimi bir dünya səviyyəli Azərbaycanlı professorun ziyalının o formada yani həbsi və ona ittihamlar, mən şəxsən yani onu birinci gündən, bunu elə bugün demirəm sizin yanınızda, mən onu digər kanallarda da demişəm və bəzi adamlara da demişəm, hansı ki ağızlarını, o danışdıqlarını bilmirlər. Ay nə bilim, onlar soruqçudurlar. Ay nə bilim, onlar kim deyildi. Ağzınıza gələni danışmayın. Faktınız var, fakt deyin. Qubad İbadoğlu kimi dəyərli bir insanın, dünya səviyyəli bir professorun o formada həbsi doğru deyil. Bu fikirləri Kanal 13 efirində çıxışı zaman Polkovnik Üzeyir Cəfərov bildirib. Azərbaycan rəhbərliyində bəzi məmurlar var ki, onlar Azərbaycana böyük problemlər yaradır və xarici dövlətlərin bizə qarşı etiraz etməsinə səbəb olurlar deyə o əlavə edib. Bilirsiniz, Azərbaycan rəhbərliyində bəzi məmurlar var ki, onlar Azərbaycanı sanki o deyir, sinidə mi deyim, məzməmədə mi deyim, ya nədə mi, o gətirirlər, hədəfə gətirirlər. Və sonra da biz o eseri vaxtı, Rüfət Bey, bilmiyorum siz yəqin xatırlayarsınız, dəyərli qardaşım, hörmətli izləyicilər, deyirdilər o ermənilər, erməni komsomolu deməli əvvəl problemi yaradırdı, sonra da başlayırdılar o problemi həll eləməyə. Biz özümüz özümüzə problem yaradırıq, sonra da deyirik ki, niyə bizə baskılar olur, niyə bizi müzakirə eləyirlər, niyə bizə kimlərsə Johnlar, nə bilim Macronlar, nə bilim kimlər yol göstərir. Əlbəttə ki, mənim üçün, mən yenə deyirəm, hər hansı bir partiyanın üzvü olmasam da, Qubad İbadoğlu kimi bir dünya səviyyəli Azərbaycanlı professorun ziyalının o formada yani həbsi və ona ittihamlar, mən şəxsən yani onu birinci gündən, bunu elə bugün demirəm sizin yanınızda, mən onu digər kanallarda da demişəm və bəzi adamlara da demişəm, hansı ki ağızlarını, o danışdıqlarını bilmirlər. Ay nə bilim, onlar soruqçudurlar. Ay nə bilim, onlar kim deyildi. Ağzınıza gələni danışmayın. Faktınız var, fakt deyin. Ay nə bilim, gülənçidirlər, nə bilim, fetoçudurlar, nə bilim, nədir. Boş-boş danışmaq lazımdır. Özdə dünya səviyyəli bir Azərbaycanlı ilə, fəxr etməli olduğumuz Azərbaycanlı ilə, hansı ki İngiltərədə, Amerikada sadəcə olaraq Qubad İbadoğlu soruşurlar, haradan da Azərbaycanlıdır, savadına görə, bacarlığına görə. Mən bilirəm ki, Qubad bəy çox dəyərli ziyalıdır. Qubad bəyin, yəni həbsi, elə, biz Qubad bəy deyirik, dəyərli Rüfət bəy. Nazim bəy Dəmirli, Nazim bəy çox dəyərli bizim keçmiş millət vəkili. Çox dəyərli ziyalımız. Çox dəyərli ziyalımız. Bilirsiniz, mən dərin təəssüf hissi keçirirəm ki, bugünlər o insanlar Azərbaycan iqtisadiyyatının idarə edilməsində Azərbaycan insanına fayda verə bilmək əvəzinə bugünləri yəni, bir belə anlaşılmayan dərəcədə yəni, belə bir duruma salmaqlar. Çox təəssüflər. Mən bu məsələdə əlbəttə ki, bir vətəndaş olaraq, yəni Azərbaycanda yaşayan bir insan kimi, yəni ehtiyatda olan bir zabit kimi, Azərbaycan dövlətini, xalqını, millətimi, vətənimi sevən bir insan kimi dərin təəssüf keçirirəm və yəni bu məsələlər həllini tapmalıdır.